Və ən nəhayət pərdə məsələsi. Adətən onu karnizdən ya da ki teatrda səhnədən asırlar. Saatlıda isə pərdəni gözdən asanlar da var. Özü də kimin gözündən ha? Kürçayın camaşır qurbanlarından olan Novruzlu kəndinin sakinləri üçün Allah kömək olmuş hökumət əməllə başlıq xərç çəkib ayrıca qəsəbə saldı. Qəsəbəni prezident şəxsən ziyarət edib, yeni evlərdə məskən salan Novruzlulardan birinə qonaq da düşdü. Təsəffür edin, sizə ayrıca ev versinlər. Üstəlik də ölkə başçısı özü evinizi ziyarət etsin. Bundan böyük xoşbəxtlik ola bilər. Ayırdılar, boşatdılar amma hörmətli qonaq evdən gedən kimi qəlib evin mebelini, avadanlığını yığışdırıb apardılar. Kim apardı, hara apardı, niyə apardı? Bu ilə bir nadir məsələdir ki, Allahdan gizli olmasa da bəndədən gizlə saxlanır. Pərdəni gözünüzə çəkin, həmin evin kin görüntülərinə bir də baxın.